Greenwich-dən 40 dərəcə şimal enliyi üzrə 270 dərəcə azimutda 8540 kilometr məsafədə yerləşən məntiqə aid olan əlamətlər. 1. Coğrafi koordinatı 40 dərəcə şimal enliyi, 100 dərəcə qərb uzunluğudur. Bu doğru cavabdır. Belə ki, Greenwich-dən 40 dərəcə şimal enliyi üzrə, əgər 270 dərəcə qərb istiqamətinə 8540 kilometr getsək, biz 8540-ı bölürük 85.4-ə, yəni 40 dərəcəlik enlik üzrə 1 dərəcəlik çevrənin uzunluğuna bölürük, gövsün uzunluğuna bölürük və bərabərdir 100 dərəcə. Greenwichdən 100 dərəcə qərbə 100 dərəcə qərb uzunluğudur. 100 dərəcə qərb uzunluğu 40 dərəcə şimal enliyində, bu doğru cavabdır. Tropik işıqlanma quşağında yerləşir. 40 dərəcə şimal enliyi tropik yox, mülayim işıqlanma quşağında yerləşdiyindən bu cavab yanlış qəbul olunur. Üçüncüsü Şimali Amerika matrikində yerləşir. Əgər biz yarımkürələrin fiziki xəritəsinə fikir versək, 40 dərəcə şimalində və 100 dərəcə qərb uzunluğu olan məntəqə Şimali Amerika matrikünə uyğun gəlir. Bu da doğru cavab götürürük. Bakı şəhəri ilə 10 saat yerli vaxt fərqi vardır. Doğrudan da çünki Bakı şəhəri 50 dərəcə şərq uzunluğunda, məntəqə isə 100 dərəcə qərb uzunluğunda yerləşdiyindən bunlar arasında 150 dərəcə dərəcə fərqi vardır. 150 dərəcəni də 115 dərəcəyə bölsək, nəticədə 10 saat aları, onlar arasını 10 saat yerli vaxt fərqi vardır. Bu da doğru cavabdır. Avrasiya matrikində yerləşir. Avrasiya matrikində 100 dərəcə qərb uzunluğu yerləşmir. Ona görə də yanlış cavabdır. Bakıdan şərq istiqamətində yerləşir. Bu yanlış cavabdır, çünki Məntəqə Bakıdan qərb istiqamətində yerləşir. Buna görə də cavab 1, 3, 4, yəni A variantı hesab olunmur.